пожаловать в дом, лапу давай разгоним, в нем крапы бетонные, Ulduz 0222 Express taksi buyurun. Keyfiyyətli xidməti və sərfəli qiyməti olan taksi xidməti axtarırsınızsa, o zaman ən ideal seçim Express taksidir. Adından da göründüyü kimi, taksi xidmətimiz rahatlıq, konfort və münasib qiymətləri ilə hər zaman seçilir. Əgər sizin də seçiminiz Express taksidirsə, Ulduz 0222 Yılmaqla dərhal bu xidmətdən yararlanmağa tələsin. Express taksi, sərfəli qiymət, vaxta qənaət. Ulduz 0222.